Əslində Zeynəb Xanlarova incəsənət işçilərinin mənafeyini qorumalıdır. Bu birinci tərəf. İkinci tərəf o, həm də xalqın deputatıdır. Onun bir nömrəli vəzifəsidir ki, insanların mənafeyini qorusun. Eyni zamanda incəsənət işçilərinin. Amma çox təəssüf ki, Zeynəb Xanlarova öz nöqtəyi nəzərindən yanaşdı bu işə. Amma sağ olsun Afət Bəşir qızı, çünki Afət Bəşir qızı həm özü böyük aktrisadır, həm də ki, böyük bir sənətkarın qızıdır. Ona görə də o aktyorların, sənətçilərinin mənafeyini qorudu və mən alqışlayıram. Siz necə düşünürsünüz? Həqiqətən bir teatr sahəsində böyük problemlər var, yəni Afət Bəşir qızı dediyi kimi. Bəlkə də ondan da böyük problemlər var. Konkret, məsələn, orada sadalarda başqa hansıları deyə bilərsiniz? Bu saat ümumi Respublika teatrlarını götürsək, teatrlar acınacaqlı vəziyyətdə yaşayır. Birinci növbədə maliyyə tərəfdən, ikinci tərəfdən tamaşaçı problemi. Tamaşaçı problemindəki, yəni bu da çözmək mümkündür. Necə? Repertuar tərəfdən. Bu saat teatrların repertuarları çox zəifdir. Yazar dramaturqlarımız bu saat azdır. Məcburiyyət qarşısında biz xarici dramaturqlardan istifadə edirik. Amma özümüzün dramaturqlarının istifadə eləmir qaldı ki, eləsək niyə pis olar mı? Ki, üçüncü bir tərəfi, hal-hazırda bizim yaralı yerimiz var. Qarabağ. Qarabağ haqqında İki əsərdən biri Qarabağ haqqında olmalıdır. Vətənpərvərlik mövzusunda olmalıdır. Bax, bunlar yoxdur, bunlar çatmır. Əvvəl sonuncu sualımızı yenidən əvvələ qayıdaq. Sizcə Zeynəb Xanlarovanın bu çıxışı nəyə hesablanmışdı? Hazırlayıb, yəni düşünüb gəlmişdi öncədən, yoxsa heç oradakilərə də xoş olmadı? Yox, mən deməzdim ki, düşünülüb gəlib. Sadəcə olaraq, necə deyim sizə, Sovetin dövründə olan bir şuar vardı. Şuardı da. Şuar. Yaşasın, nə bilim, Sovet İttifaqı, yaşasın filan. Bax, belə bir şuardı. Mən başqa cür deyə bilmərdim. Mən düşünürsünüz ki, sırf öz mənafeyi baxımından çıxış edəm. Təbii ki. Bəs, ictimaiyyətin danasılığını haqlı hesab edirsiniz bu? Bəli, haqlı hesab edirəm.